Bəs Aynur Dadaşova da qız anasıdır. Görək Aynurun fikri necədir? Aynur icazə verərdim. Əgər qızın görsən ki, sənin kimi, hətta birdən görərsən ki, səndən də gözəl istedada sahibdir. Mən bir sözdüm. Emin çox gözəl sözlüdür. Yəni o qədər tərbiyəli, o qədər özünə dəyər verən sənətçilər var ki, yəni deyir meşə hə, belə deməyim, efirə yaraşmaz bu söz. Yəni, hər yerdə yaxşısı olan kimi pisi də var. Doğru. Mən bilsiniz necə, düzdür, Allah o qədər insan var ki, deyir, yox, məsəl üçün var, mən qoymaram mənim evladım, amma gəlir, evladım müğənni olur. Heç vaxt, heç vaxt demə, ən çox sevdiyim. Hə, o sözü demək olmaz. Çünki sabah o həyatı yaşayarsan, səni tanıyanlar, sən bu milliyyətin, tamaşaçının önündə olan bir sənətçi olursan. Deyəcəklər, vaxt var idi, bəs bu sözü demişdin. İndi gördün, yəni Allahın yaşatdığıdır. Onlar nə yaxşı, olmaz indi mənim amma qızıma sual verəndə ki, Nuray, sən nə olacaqsın, müəllimə. Məllimə olacaq. Hazır hazırlayın. Hə, müəllimə olacaq. İnşallah, qismət, qismətdir. Mən özüm heç vaxt müğənni olmaq istəməmişəm. Nə olursa olsunlar. Yəni, mən həmişə universiteti bitirib. Ən əsas, insan olsunlar. Bax, mən bir deyim də, mənim arzum, məni tanıyanlar da bilirdi ki, məsələn, ailəmizə yaxın olan, mən universiteti bitirib, müstəntiq, sonra işi aparan, cinayət işlərinə xoşum gəlirdim ki, araşdırırım, aparım, çox maraqım olub, qədərsiz. Bəs necə oldu? Həm də xarakterimə də uyğun gəlirdi. Yəni, baxma, səhnədə bir başqa Aynuram, həyatda bir başqa Aynur. Səhnədə özüm olmuram, özüm bilsiniz necə oynam. Oxuyanda elə bil ki, bir var insan mahnıya görə, sənətinə görə, amma o mənim içimdən gələn bir şeydir, Vüsalə. Onu mən, bax, nə qədər özümü istəyirəm ki, belə sərbəst yanım, sakit ifa edəyim, görürəm, yox da, bacara bilmirəm. Bu ilə bir ki, qanımda, qabımdadır mənim. Bir var, adam var ki, yalandan belənçi kamera qarşı, efir xatirində, amma yenə deyirəm, özüm də hərdən istəyirəm, bir ciddi diyanım, belə də Aynur, bir dəfə ciddi diyan, görürəm, mümkün deyil, o qan, qan. Canımdan gəlir. Hə, canımdan gəlir. Və mən aynı onu... Mən qoyaram. Mən məsələn qızım olsa dəstək olaram, pis də baxmıram, amma ağıllı inşallah. Ailəm bəs sənə dəstək oldu mu? Ailəmdə ilk dəfə atam istəmirdi mən ifaçı olum, müğənni olum. Yəni dedi ki, qız nədir, oxumaq nədir? Bizim ailəmizə çox hörmətli bir insan gəldi, qonaq. Belə bir söz dedi, deyəcəm də, indi bilməm nə dərəcədə efirə. Dedi, o pisi sandıqda da saxlasın, pambığın içində, orada da pis olacaq. Çox ki, pis olmayan insanı ki, sən sərbəst bıraq, o pis deyilsə, o pis deyilər, etməyəcək, elə sərbəst bıraq da. Hər şey insanın özündən çox şey asadır, misalə. İndi o adama təşəkkür edirsən, yoxsa deyirsən ki, Allah rəhmət eləsin, rəhmətə gedib o insan. Çox dəyərli, hörmətli, bir çox insanlar tərəfindən tanınıb, seçilən insan idi. O bizim ailəmizə gələndə. Elə bilin ki, necə, əgər bir kəlmə sözü, hamı sözdən ibrət götürə, belə bir insan idi. Allah rəhmət eləsin, hə, çox vaxtında yəni o sözü elə etmişdi, ondan sonra atam heç nə demədi o sözün qarşısında. Nə gözəl, bax, böyük bir dəstək gəlib sənin üçün.